Hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 15 olan buraxılışını təqdim edirik. Studiyada Aydan Şxəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev Estoniya Parlamenti sədrinin başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Türkiyə Xarici İşlər Naziri son 15 ildə ilk dəfə İsrailə səfər etdi. Rusiya-Ukrayna cəbhəsində gərgin döyüşlər gedir. Rusiya ordusu Severodonetski mühasirəyə almağa çalışır. Azərbaycan vəkilləri xarici ölkələrdə fəaliyyət göstərə biləcəklər. İndi isə daha ətraflı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycanın müstəqillik günü münasibəti ilə Prezident İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Məktubda deyilir ki, bu mühüm və əlamətdar il dönümündə Türkiyə kədərini öz kədəri, sevincini öz sevinci kimi qəbul etdiyi qardaş Azərbaycanın haqlı qürurunu və həyəcanını ürəyində böyük xoşbəxtlik hissi ilə duyur. Türkiyə dövlət başçısı bir millət, iki dövlət şüarı ilə davam etdirdiyimiz mükəmməl səviyyədəki əlaqələrimizi Şuşa bəyannaməsinə uyğun olaraq müttəfiqlik iradə ilə gücləndirdiyimizə görə məmnunluq hissi keçirdiyini vurğulayıb. Rəcəb Tayyib Ərdoğan inandığını bildirib ki, ortaq səylərimiz, nümunəvi həmrəyliyimiz və sarsılmaz qardaşlığımızın keçmişdə olduğu kimi gələcəkdə də regionumuzda sülhün, rifahın və sabitliyin ən böyük təminatçısı olmaqda davam edəcək. Milli bayramımız Müstəqillik günü münasibəti ilə Prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməkdədir. Böyük Britaniya və Şimali İrlandiyanın kraliçası Üliya Həzrət II Elizabet, İspaniyanın kralı 6. Filip dövlət başçısına möhkəm can sağlığı, dost Azərbaycan xalqına sülh və əminamanlıq arzulayıblar. Prezident İlham Əliyev Estoniya Parlamentinin sədri Yuri Ratasın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı Yuri Ratasın başçılıq etdiyi nümayəndə heyətinin Şuşaya səfərinə toxunaraq, bu səfərin ermənilər həmin ərazilərdə işğal dövründə törətdikləri geniş miqyaslı dağıntıları öz gözləri ilə görmələri baxımından çox önəmli olduğunu vurğulayıb. Avropa İttifaqı Azərbaycan əlaqələrinə toxunan dövlət başçısı Brüsselə son səfərinin nəticələrini çox müsbət qiymətləndirib və Avropa İttifaqının Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşmasında vacib rol oynadığını bildirib. Dövlət başçısı Avropa İttifaqı ilə əlaqələrin ölkələrimiz üçün önəmini qeyd edərək, bu əlaqələrin çox şaxəli olduğunu və ənənəvi enerji sahəsində əlavə digər istiqamətləri də əhatə etdiyini deyib və qeyd edib ki, ölkəmizdə yaradılan müasir nəqliyyat infrastrukturu və Azərbaycanın Xəzəryanı dövlətlər, eləcə də qərb istiqaməti üzrə bağlantıları Avropa ilə Asiya arasında qarşılıqlı əlaqədə çox mühüm rol oynayacaq. Görüşdə əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Türkba üzv dövlətlərində insan hüquqlarının qorunması mövzusunda konfrans keçirilir. Açılış sessiyasında çıxış edənlər türk dilli dövlətlərin insan haqlarını geosiyasi təzyiq alətinə çevirən dairələrə qarşı birgə mübarizənin vacibliyini vurğulayıb. Dünyada geniş yayılan islamofobiya və türkofobiyaya qarşı da mübarizənin əhəmiyyəti qeyd olunub. Türkba üzvləri Türkiyə Azərbaycanda insan haqları ilə bağlı dəyərləndirmələrdə bu ölkələri hədəf alan qlobal erməni şəbəkəsinin dezinformasiya siyasətinin ifşası, qlobal türk diasporasının hüquqlarının müdafiəsinin birgə, yəni diqqət mərkəzində saxlanması üçün vacib addımlar atıla bilər. UNESCO və digər beynəlxalq humanitar təşkilatların xarici təzyiq silahına çevrilərək ölkəmizdə, Qarabağda yalnız fərqli dini mədəni abidələrin deyil, o irsin müdafiəsi üçün yox, Azərbaycan xalqının uğradığı cinayətlərin vahid sənədlər, birgə məhkəmə qərarlarından tanıdılması və beynəlxalq müstəviyyə çıxarılması yönündə addımlar atıla bilər. Bugünə dək İraqdan Azərbaycana 290 nəfər repatriasiya olunub. Bu barədə Xarici İşlər Nazirliyinə məlumat verilib. Bildirilib ki, bugünə qədər 288 uşaq və 2 qadın olmaqla İraqdan ölkəyə repatriasiya olunmuş Azərbaycan vətəndaşlarının sayı ümumilikdə 290 nəfərə çatıb. Rusiya-Ukrayna cəbhəsində yenə gərgin gecə yaşanıb. Rusiya qüvvələri Severodonetski mühasirəyə almağa çalışır. Ukrayna prezidenti Vladimir Zelenski isə növbəti video müraciətində ölkənin şərq cəbhəsindəki vəziyyətdən danışıb. Thank you.
Ukraynanın şərqində intensiv döyüşlər davam edir. Ukrayna qoşunları Donbasdakı bir neçə yaşayış məntəqəsindən geri çəkilməli olub. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatına görə, Rusiya ordusu Ukraynanın nəzarətində olan Severodonetski mühasirəyə almağa çalışır. Bundan başqa Rusiya ordusu Zaporojye şəhərinə raket zərbələri indirib. Ölən və yaralananlar var. Ukrayna Prezidenti Volodimir Zelenski növbəti video müraciətində ölkənin şərq cəbhəsindəki vəziyyəti şərh edib. Zaraz na Donbasi situasiya vkray skladna. Donbasda vəziyyət ağırdır. Faktiki olaraq, qalan Rusiya ordusu hücuma atılıb. İşğalçılar Liman, Papasna, Severodonetsk, Slavyanskda hər şeyi məhv etmək istəyirlər. Bununla yanaşı, Rusiyanın müharibədə texnika və silah üstünlüyünü məhv etmək üçün vaxt və böyük səylər lazımdır. Rusiya Müdafiə Nazirliyi isə Ukrayna Silahlı Qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 36 ərazini vurduğunu açıqlayıb. Ukraynadakı müharibə fonunda Macaristanda fövqəladə vəziyyət elan edilib. Bu barədə Macaristanın baş naziri Viktor Orban qərar qəbul edib. Baş nazir bildirib ki, Ukrayna münaqişəsi ölkəsi üçün risk yaradır. Həmçinin maliyyə və enerji təhlükəsizliyini təhdid edir. Bu arada Avropa İttifaqı Ukraynaya 500 milyon avroluq növbəti yardımı təsdiqləyib. Bununla da İttifaqın Ukraynaya hərbi yardımının həcmi 2 milyard avroya çatıb. Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu İsrailə səfər edib. Səfər çərçivəsində Mövlud Çavuşoğlu İsrailin Xarici Siyasət İdarəsinin rəhbəri Yair Lapidlə görüşüb. Görüşdə Türkiyə-İsrail dialoqunun davam etdirilməsinin əhəmiyyəti vurğulanıb. Çavuşoğlu birgə keçirdiyi mətbuat konfransında qeyd edib ki, daimi sülhün bərqərar olması üçün BMT prinsipləri əsasında iki dövlətin yaradılması problemin yeganə həlli yoldu. Bundan əlavə Çavuşoğlu siyasi problemlərə baxmayaraq İsraillə iqtisadi əlaqələrin çox sıx şəkildə inkişaf etdiyini, ötən il iki ölkə arasında ticarət dövriyyəsinin 8 milyard dolları ötdüyünü diqqətə çatdırıb. Çavuşoğlu İsrailli həmkarını Türkiyəyə dəvət edib. Türkiyə səfərinizi səbirsizliklə gözləyirəm. Açıq və səmimi danışıqlar aparmaq və əməkdaşlığımızı bundan sonra da davam etdirmək üçün sizi Türkiyədə görməkdən məmnun olaraq. Döner kebab olacaqsa Türkiyəyə səfər edərəm. Thank you very much, ministers. Minister Lapid will escort Minister Çavuşoğlu to the car. Azərbaycan vəkilləri artıq xarici ölkələrdə fəaliyyət göstərə biləcəklər. Bu, Azərbaycan Vəkillər Kollegiyası, Avropa Vəkillər Kollegiyaları və Hüquq Cəmiyyətləri Şurasına üzv qəbul olandan sonra mümkün olub. Beləcə, Azərbaycan vəkillərinin Avropalı vəkillər, kollegiyalar, o cümlədən hüquq cəmiyyətləri ilə əməkdaşlıq imkanları genişlənəcək. Bizim aparatın beynəlxalq əməkdaşlıq vəziyyətlə bağlı çox qarşımıza geniş imkanlar yaradır. Birincisi, Azərbaycan vəkilləri xarici ölkələrdə fəaliyyət göstərə biləcəklər. Yəni, indi tutaq ki, bu çox çətin idi. Tutaq ki, Azərbaycan vəkili gedib Avropa ölkəsində vəkillik edə bilmirdi. Yalnız Böyük Britaniya ilə bizim belə bir anlaşmamız var idi. Və sadələşdirilmiş qaydada Azərbaycan vəkilləri Böyük Britaniya vəkilliyə qəbul olunurdu. İndən sonra Avropa ölkələrində artıq Azərbaycan vəkilləri sadələşdirilmiş qaydada vəkilliyə qəbul olunacaq. Ən vacib məsələlərdən biri odur ki, CBA üzvlük bizə eyni zamanda Azərbaycan haqlı mövqeyini beynəlxalq platformada, peşəkar hüquqşünaslar arasında səsləndirməyə, işıqlandırmaya imkanlar yaradır. Əmək və məşğulluq alt sistemi vasitəsilə əmək müqavilələri kağız üzərində deyil, elektron qaydada bağlanacaq. Əmək münasibətləri zamanı kağız üzərində aparılan digər əməliyyatların da rəqəmsal müstəviyə keçirilməsi tərəflərin işini xeyli asanlaşdıracaq. Həmçinin bu, elektron platforma işsiz və iş axtaran şəxslərin aktiv məşğulluq proqramlarına əlçatanlığı da faydalı olacaq. Hər iki tərəfin, yəni işə götürənin elektron və ya sənəd imzası varsa və işçinin elektron əmək imzası varsa, kağız müqavilə artıq ehtiyacı yoxdur. Hər iki tərəf girir, imzalayır və elektron müqaviləni formalaşdırır. Bir. Bunun ardından biz əmək kitabçalarını ləğv edirik. Ardından şəxsi iş anlayışını ləğv edirik. Struktur, ştat cədvəli, kağız üzərində nə qədər inzibatçılığı varsa, hamısı ləğv olunur, keçir elektron formata. Bu çox ciddi bir, belə deyək də, bizim şirkətlər üçün çox ciddi bir rahatlıq.
Şuşa ili çərçivəsində və 28 may müstəqillik günü ərəfəsində Şuşa şəhərinə səfər təşkil olunub. Səfərdə dövlət qurumlarında, həmçinin asan xidmət və asan kommunal mərkəzlərində çalışan şəhid ailə üzvləri, müharibə veteranları və əlilləri olmaqla ümumilikdə 116 nəfər iştirak edib. İştirakçılar Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşanın zəngin tarixi, mədəni irsi, quruculuq və bərpa işləri ilə yerindəcə tanış olublar. Onlar Cıdır düzünə, Molla Pənah Vaqifin məqbərəsinə, şəhər meydanına, Şuşa qala divarına ekskursiya ediblər. Ali təhsil müəssisələrinin filologiya və jurnalistika fakültələrinin tələbələri arasında keçirilən Ayrılmadı Könül Candan adlı hekayə və esse müsabiqəsinin nəticələri açıqlanıb. Müsabiqəyə təqdim olunan 53 yazı işi arasından 10 qalib müəyyənləşdirilib. İlk yerə Mingəçevir Dövlət Universitetinin tələbəsinin yazdığı esse layiq görülüb. Yarışmanın əsas məqsədi tələbələrdə tədqiqatçılıq bacarıqlarını formalaşdırmaqdır. On qalib müəyyənləşdirildi. İlk üç yerin qalibi bizim xüsusi mükafatlarımızla mükafatlandırıldı. Təbii ki, burada qalib həmişə vuruladığımız kimi Azərbaycan dilidir. Azərbaycan dilində bacarığı olan gəncin müəyyən edilməsi həm də gələcəkdə Azərbaycan dilinin təbliğatçısı kimi onların yetişməsinə bir zəmin yaradacaqdır. Müsabiqənin nəticələri göstərdi ki, tələbələr arasında keçirdiyimiz bu müsabiqədə Azərbaycan dilinin ədəbi dil normalarına o qədər də riayət olunmayıbdır. Üslubi xətalar, ifadə səhvləri, qramatik səhvlər, eyni zamanda punktuasiya ilə bağlı səhvlər kifayət qədər çoxdur. Bu, onu göstərir ki, biz məktəblərdə inşa yazılarına, esse yazılarına xüsusilə diqqət ayırmalıyıq. Bu inşa müsabiqəsinə qatılmağım çox təsadüfi bir hal aldı, çünki müəlliməm mənə məlumat vermişdi. Əslində, yazmaq istəmirdim, çünki səhətimlə bağlı bəzi problemlərim var idi. Lakin son anda yuxuda bir şəhid gəldi, mənə Şuşanı gəzdirdi, dağ başını, dərəsini, ondan sonra təsirləndim. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.